Так, на ПТС все, бегом, Иваны! Забирай! Все, бегом! Ваш на танк тоже будет. Да? Да. Это я не понял там. Давайте, давайте, пацаны, ваши на танке тоже уезжают. Все, блядь! Где костер? Давай, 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 давай. Ukrayna silahlı qüvvələrinin Xerson istiqamətində işğalçılarla şiddətli döyüşü davam edir. Yayılan görüntülərdə hücumlara tab gətirə bilməyən işğalçıların qaçması əks olunub. Qaçarkən işğalçıların bir ədəd BTR-i yoldan çıxaraq aşıb.